Salam rayon Laç Abşeron kanalı izleyicileri. Abşeron rayonu Sızır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 6 mərtəbəli mənzil isə 4-cü mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 120 kvadrat metr qanuni 3 otaqlı. İndi biz hal-hazırda mənzilin girişində koridorundayıq. Mənzilin giriş qapısı dəyişilib, sev qapı qoyulub. Qapıdan girən kimi solda bu yer işgal üçün nəzərdə tutulub. Gördüyünüz kimi mənzil çox gözəldir. Zövqlə təmir olunub və bahalı materiallardan istifadə olunub. Mənzilin polu da palıd parketdir. İndi biz başlayırıq mənzilin mətbəxindən. Bu mənzilin mətbəxidir. Mətbəx də gördüyünüz kimi çox gözəl zövqlə yığılıb. Mətbəxindən balkonuna çıxış var. Balkon tam balkonla yığılıb. Gördüğünüz gibi çok güzel. Şimdi ise geçelim mənzilin qonaq otağına. Bu ise qonaq otağıdır. Qonaq otağıda gördüğünüz gibi çok güzel zövqlə işlənib. Mənzilin polu palıd parketdir. İndi isə keçirik biz mənzili yataq otağına. Mənzil şəhərciyin tam mərkəzində yerləşir. Mənzillə məktəbin ara məsafəsi 100 metr olar. Bu isə yataq otağıdır. Yataq otağından balkonuna çıxış var. Balkonun çıxışı. Mənzilin suyu, işığı, mərkəzləşmiş istilik sistemi, telefon xətti daimidir. Qazın da xəttləri çəkilib, qapının ağzındadır. İnşallah yaxın vaxtlarda veriləcək. Bu isə ikinci yataq otağıdır. Bütün otaqlar alçıman fiqurla yığılıb. İndi isə keçirin mənzilin sanitar qapşağına. Bu ise sanitar qovşağıdır. Sanitar qovşağı da gördüğünüz gibi çok güzel zövqlə yığılıb ve çok genişdir. Kanalımıza abunə olmaq üçün növbəti mənzillərimizi görə bilərsiniz. Sağ olun.